Salam dəyərli Evromat izləyiciləri, sizlərə full komplekt EVA materialını təqdim edirik. Məhsulumuz Porsche istehsalıdır, sertifikatı təqdim olunmaqla bu full komplektin dəyəri 75 manatdır. Bir kart və ya tam kartla ödəniş edə bilərsiniz. Full komplektdə nələr daxildir? Ayaq altılar, dəmir tabanlıq, 2 logo və fiksasiya düymələri. Bundan əlavə olaraq müştərilərimizə rəsmi olaraq yazılı şəkildə zəmanət təqdim edirik. Aksiya qiyməti dəmir tabanlıqlar bitənə qədər davam edir.